190 manat məbləğində bir dəfəlik ödəni almaq istəyən ayrı-ayrı insanlar bizə müraciət edirlər ki, məşğulluq mərkəzləri zənglərə cavab vermir. Xeyr, bu belə deyil. Məşğulluq mərkəzləri bütün telefon zənglərinə cavab verir. Ancaq vətəndaşların müraciətləri çox olduğundan telefonlar məşğul ola bilər. Buna görə də vətəndaşlar məşğulluq mərkəzlərinə çox tez-tez zəng etsinlər. Bu nöömək və halinin Sosial Müdafiəi Nazirliyinin Dövlət Məşğulluq Xidmətinin rəis müavini Cəmaləddin Quliyev deyib. Quliyev sistemdə yüklənmənin baş verməsi səbəbindən bir neçə gün əvvəl qrafiklə müraciət edilmənin tətbiq edildiyini, lakin artıq bu məhdudiyyətin aradan götürüldüyünü söyləyib. Hazırda hər bir vətəndaş həm onlayn qaydada həm də yerinə məşğulluq mərkəzlərinə müraciət edə bilər. Bir dəfəlik ödəni almaq istəyən işsiz şəxslərin qeydiyyatı bütün rayon məşğulluq mərkəzləri tərəfindən aparılır. Belə şəxslər e-sosial.gov.az e saytında onlayn qeydiyyatdan keçməklə müraciət edə bilərlər. Quliyev qeyd edib ki Bir dəfəlik ödəmə yalnız heç bir gəliri olmayan, dövlətdən heç bir maliyyə vəsaiti almayan ailələrə verilir. Ailə dedikdə ər-arvad və onların yetkinlik yaşına çatmayan uşaqları nəzərdə tutulur. Əgər eyni ailədə ər-arvadın valideynləri varsa, onlar artıq ayrı bir ailə sayılırlar. Bu halda həmin valideynlər işsizdirsə Onlar da yardım üçün əlavə olaraq müraciət edə bilərlər. Xatırladaq ki, Azərbaycanda koronavirus pandemiyası dövründə xüsusi karantin rejiminin tətbiq olunması ilə əlaqədar işsiz kimi qeydiyyatda olan şəxslərə 190 manat məbləğində bir dəfəlik ödəniş verilir. Bir dəfəlik ödənişin məqsədi Pandemiya dövründə xüsusi karantin rejiminin tətbiq olunması ilə bağlı məşğulluq tədbirlərinin məhdudlaşdırılması ilə əlaqədar işsiz şəxslərin sosial müdafiəsini təmin etməkdir.